Gəncə şəhəri Heydər Əliyev prospekti 70 halda. Şah Abbas məscidinin qarşısı və mərkəz icra hakimiyyətinin qarşısı. Gəncə molun demək olar ki qarşısı. Və bu parkda sakinlər dincəlir. İçi qarşıda mən də burada oturdum dincəlmək üçün. Və nəzərimə bir şey çarptı ki, bu ağaçlar demək olar ki sulanmır. Və bunlar nə vaxt, nə zaman sulanıb dəqiq də bilinmir və ona görə də artıq ağaçlarda yarpaq tökülmələri başlayıb, həm də quruyur. Görəsən, Gəncə Şəhər İcra Hakimiyyəti, Gəncə Şəhər Yaşıllaşdırma İdarəsi, Gəncə Şəhər Mənzil Təsərrüfat İstismar Birliyi bu ağaçları qurutmaqda məqsədi nədir? Həmçində bu ərazidə deyərdim ki, turistlər də çox olur, şəhərin turistləri, qonaqları da bu ərazidə ən çox gəzirlər, istirahət edirlər. Və çinar ağaçları Gəncənin qədim ağaçlarıdır və Gəncə şəhəri çinar ağaçları ilə illər uzunu tanınır. Amma bugünkü gündə çinar ağaçları qurumaq üzrədir və bütün ağaçlar bax belə bir qurumağa gedir. Təkcə demək olar ki, bu ərazidə deyil, Üzeri Hacı Bəy prospektində, Şah İsmail Tay prospektində, Heydər Əli prospektində, Nizami Gəncəvi prospektində yaşıllaşdırma əvəzinə demək qurulaşdırma sistemi gedir və ekologiyanın bir çətin anı vaxtında və Təbii Sərvətlər Naziri, Ekologiya Nazirliyi, Fövqəladə Hallar Nazirliyi bu ağaçları kimlərsə tərəfindən qurudulmasında məqsəd nədir bilinmir. Bələdiyyə rəhbərləri bu ağaçların sulanmasına niyə belə laqeyd yanaşırlar və şəhərlərin mərkəzində demək olar ki fəvarilər hələ də su üzünə həsrətdir və su sistemi deyərdim ki qıtlığımı yaranıbdır. Nədənsə bələdiyyələrin demək olar ki, bu ərazilərlə maraqlanmırlar, baxış keçirmirlər. Yəqin ki, Gəncə Şəhər İcra Hakimiyyəti, Yaşıllaşdırma İdarəsi, Kommunal Mənzilli Təsərrüfat İstismar Birliyi, bələdiyyə bu yaşıllaşdırmaya, bu ağaçların sulanmasına nəzarət yetirər. Çünki ağaçlar bizim həyatımızdır, yaşam simvolumuzdur. Və biz bu ağaçların qurumasına, bu çınar ağaçları məhv olub getməsinə imkan verməməliyik. Mən hər bir tərəfi çəkirəm ki, görsənsin ki, bəli, bu ağaçlar uzun müddətdir ki, sulanmır. Sizinlə TTV kanalının əməkdaşı Günnarə Əli qızı.